Fevralın 24-də Rusiya-Ukrayna müharibəsi başlayandan bugünə qədər həm Ukrayna vətəndaşlarının, həm də soydaşlarımızın Azərbaycana təxliyəsi həyata keçirilib. Təxliyə çərçivəsində 4200-dən artıq Ukrayna vətəndaşı Azərbaycana gəlib və hazırda buradadır. Bu barədə Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov jurnalistlərə açıqlamasında bildirib. Təxliyə çərçivəsində 4200-dən artıq şəxs Ukrayna vətəndaşı ölkəmizə gəlmişdir və hazırda ölkəmizdədir. Ümumi olaraq ölkəmizdə olan Ukrayna vətəndaşlarının sayı 8247 civarındadır və bu şəxslər hazırda ölkəmizdə yaşayırlar. Ümumən Azərbaycanda hazırda 142 min əcnəbi vətəndaş və vətəndaşlıq olmayan şəxs yaşayır.